Bizimle sen reklamlardan sonra devam edecek. Omid mağazalarında yay indirimleri başladı. Neohot pişirme paneli indi 129 manat değil 99 manata. Elektrikli ot biçen 129 manata değil cemi 99 manata. Omid hayırlı alışverişler. Telefon 890. Soyducu, paltar uyan, qab uyan, ət çəkən, şirə çəkən, mikrodalğalı soba, blender, mikser, ütü. Ayşə, dəqiq yaddan çıxan nəsə olmadı ki? Deyəsən çıxıb. Nə, Ayşə? Soba. Məyus olma. Sən də keyfiyyətli Evrolux sobalarından birinə sahib ol. Evrolux, siz hər zaman yaxşısına layiqsiz. Uğuru meyvə yiyən yaşıdır, ancaq dişləri batmır. İlk uşaq qidası təbii və sağlam olmalıdır. Aquşa məhsulları təbii meyvə və tərvəzlərdən istehsal olunur. Tərkibində şəkər və nişasta yoxdur. Mən də istəyirəm. Aquşanı daha böyük uşaqlar da sevir. Çox dadlıdır. Aquşa, körpələr üçün çox yaxşı. Yay, Lace-lə daha dadlıdır. Saçınızın rəngi ananızın gəncliyindəki saç rəngi qədər gözəldir. Palet davamlı krem boya, dolğun rəng. Saçlarınıza qayğı ilə Avropanın bir nümrəli saç boyası brendindən. Nielsen Aramis şirkətinin 2021-ci il Avropada satış üzrə araşdırmalarına əsasən. Palet, həyatın bütün çalarları. Çox sevirəm, çox sevirəm, hər zaman Azər südü seçirəm. Təbii süddən, ləzzətli pendirlər. Təbii ki, Azər süddən. Siqaret çəkirsiniz. Nikotin asıllığı necə baş verdiyini bilirsinizmi? Nikotin reseptorları qıcıqlandırır və asıllıq yaradır. Bunun öhdəsindən necə gələ bilərik? Tabex tərkibində sitizin var. Reseptorları qoruyur və nikotin asıllığının aradan qaldırılmasına gətirib çıxarır. Tabex ilə siqareti tərk edin. Honor X 9A Flagman OLED ekran 120 Hz yeniləmə tezliyi 5100 mAh batareya Honor RAM Turbo Artıq satışda Tuvalətdə qoxu neutralizatorunu aktivləşdirək Bref ilə daha asan üsulu var Yeni Bref Color Active Xoşa gəlməz qoxuya qarşı Təravətli tuvalet üçün mavi təmizlik gücü Xoşa gəlməz qoxuların qarşısını alıb Təravətli ətir verir Necə təravətlidir? Yeni Bref Color Active Xoşa gəlməz qoxuya qarşı Bir dəfə Barjomi dağlarından gələn canlı su yaralı maralı sağaldıb. Əfsanə nəsildən nəsilə ötürülüb. Biz hələ də sağlamlığımızı və həyat enerjimizi bərpa etmək üçün minerallarla zəngin Barjomi suyunu içirik. Dayan, dayan. Demək istəyirsən Barjomi içsəm, mən də uçacağam? Bir yoxla, əminəm ki, özünü daha canlı hiss edəcəksən. Barjomi, canlı su, Gürcüstan əfsanəsi. Ayaqlarım mənim işimdə böyük rol oynayır və mən dəri göbələyinin qayıtmasını istəmirəm. Peşəkar olaraq mən Exoderil-i seçirəm. O pis qoxuya səbəb olan bakteriyalarla mübarizə aparır, qaşınma və iltihabı aradan qaldırır. Exoderil krem və damcı formasında. Göbələyin müalicəsində mütəxəssis yanaşma. Sandus keyfiyyəti. Doritos'un hırçıltısı sanki bu dünyadan değil. Bak bunun kimi. Doritos, cesurlar için. Çok seviyorum, çok seviyorum. Her zaman Azer sütü seçiyorum. Tabii sütten, lezzetli pendirler. Tabii ki Azer sütten.
Coca-Cola ile Almanya'da Musiki Festivali tecrübesi kazan. İç, scan et, kapak altındaki kodları website'da kaydiyattan geçir veya kodu 7676 numarasına pulsuz SMS ile gönder. Almanya'da efsanevi Lollapalooza Musiki Festivali'ne biletler kazanmak şansı elde et. Apple brandinden smartphone, kulaklık, akıllı ses güçlendirici ve binlerle muhteşem hediyeler seni gözleyir. Kristal X'in yeni çeşitleri artık satışta. Nar, yaşıl alma, duşes armudu. Duşes armudu Azerbaycan'da bir ilk. Siz de sınayın. Kapı yuvarken kanaat etmeyi isterdiniz mi? Bu büyük aileyle feri sınav için buradayım. Görev kapı sayende hiç kanaat etmemsiz. Ama kapı yuvarken gerek kanaat edeyim. Feri kanaatli sınayın. Feri öz katılaştırılmış ve güçlü formülüyle çok kalıcı köpük yaradır. Ve ayakları kusursuz temizleyir. Böyle feri bitmir ki bitmir. Bir feri ile 10.000 dek boş kap yumak olur. Feri kanaatini siz de sınayın. Keyfiyet her zaman serferlidir. Bu hisseler ve tıxaclar lap adamın beynini eridir. Üstelik bu signal sesi. Besti, del olma. Hərarət anında, Sprite yanında. Narahatlığa əsas yoxdur. Sildicə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Həftə sonu əyləncənin dəyişməz ünvanı Zaurla gün aydına yenə ən sevdiyiniz qonaqlar axışacaq. Söz sözü açacaq, musiqi və əyləncə könlünüzü oxşayacaq. Deyəcəksiniz, ay da Zaur, halaldır. Zaurla gün aydın. Həftənin şənbə və bazar günləri saat 9.30-da ən baxımlı kanalda. Baş sponsor Kontakt.com. Xüsusi sponsorlar: Final mətbəx yağı, Kristal X yuyucu məhsulları, bizim süfrə mayonezləri. Bizimləsən reklamlardan sonra davam edir.